Azərbaycanda koronavirusa görə işsiz qalan az təminatlı şəxslərə bir dəfəlik 190 manat vəsait ödənilir. Söz gedən vəsaiti alacaq şəxslər öncə işsizlik statusunu rəsmiləşdirmək üçün ilk olaraq www.e-sosiala saytında qeydiyyatdan keçməlidirlər. Hazırda əksər insanları bir dəfəlik ödənişin ikinci mərhələsini necə alacaqları maraqlandırır. Çoxları bunun üçün kart hesabı açdırmalı olduqlarını düşünürlər. TEDAS xəbər verir ki, hesab açdırmaq məcburi deyil. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Bildirilib ki, bir dəfəlik ödəməni eyni qayda ilə əldə etmək mümkündür. Bank hesabı açdırmaq ödəməni daha rahat şəkildə əldə etməyiniz üçün yalnız bir üstünlükdür. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığına əsasən bir dəfəlik ödəmə proqramının əhatə dairəsinin 3 dəfə artırılması, ümumilikdə 600 min şəxsin bir dəfəlik ödəmə ilə təminatı nəzərdə tutulub. Mənbə ted.az saytında.